Salam əziz şagirdlər. Bugün sizinlə Google Classroom proqramının istifadə qaydalarına baxacaq. Proqramın istifadə qaydalarını izah etmək üçün Google Classroom'da bir hesab açıb, bir nümunə sinif əlavə etmişik. Onun üzərində izah edəcəm. Bu nümunə sinifə daxil oluruq əvvəlcə. Və bizim qarşımızda belə bir pəncərə açılır. Bu pəncərə axın hissə adlanır. Hansı ki bu hissədə biz müəllimlərimizin ya sinif yoldaşlarımızın paylaşdığı məlumatları, materialları, tapşırıqları görə bilərik. İkinci hissə classwork, yəni tapşırıq olan hissədir. Burada biz tapşırıqlarımızı görə bilirik. Üçüncü hissə isə müəllimlərimiz və sinif yoldaşlarımızı gördüyümüz hissədir. İlk hissə stream olan hissə. Gəlin izah üçün bu materiallardan biri ilə başlayaq. Əvvəlcə test tapşırığı ilə başlayaq. Tutaq ki, müəllimimiz bizə test tapşırığı verib. Bu hissədə biz həmin test tapşırığına daxil oluruq. Tutaq ki, bu formada bir test tapşırığımız var. Burada ad soyad tələb olunur. Bir ad soyad daxil edək. Şagird. Şagirdo. Misal, belə bir ad soyad daxil etdik və artıq biz test tapşırığımızı işləməyə başlaya bilərik. Düzgün bildiyimiz bir cavabı daxil edirik. Və sonda mütləq submit və ya sizdə təqdim edin ola bilər. Həmin bölməni mütləq seçməliyik. Artıq bizim cavabımız müəllimə göndərilmiş oldu. Bu hissədə isə biz cavablarımızın, hansı cavablarımızın düzgün və ya səhv olduğunu görə bilərik. Gəlin, indi başqa bir tapşırıq növünə baxaq. Tutaq ki, müəllimimiz belə bir tapşırıq verib, bu tapşırığın üzərinə bir dəfə mausun sol düyməsini basmaqla aça bilirik. Tutaq ki, bu tapşırıqda bizə suallar ünvanlanıb və burada bizə bir qədər yer verilib ki, həmin suallara cavab yaza bilək. Bəs bu tapşırığı necə həll edə bilərik? Bunun üçün əvvəlcə sağ yuxarı hissədə 3 nöqtə olan hissəyə də ikinci bəndi Open in New Window bəndini seçirəm. Yəni yeni səhifədə açılır və bu hissədən mən download edib bunu kompüterin yaddaşında saxlayıram. Yaddaşına köçürüldükdən sonra bu hissəni bağlaya bilərəm artıq. Bu hissəni də geri verək. Aşağı hissədə bu artıq kompüterimizin yaddaşına köçürüldüyü üçün bunu aça bilərik. Enable və artıq həmin tapşırıq üzərində işləyə bilərik. Alqoritmin hansı növləri var? Alqoritmin, qısa cavablar yazacağım. Alqoritmin 3 növü var. Alqoritm nədir? Edilən hərəkətlə ardıcıllıq. Tez olsun deyə qısa cavablar yazdım. Əvvəlcə bunu yadda saxlamalıyam mütləq. İstədiyim bir yerdə, kompüterin istədiyim hissəsində yadda saxlayıram. Desktop seçək, iş masası. Aha, adını seçək. Alqoritm və save edirəm. Artıq bu mənim kompüterimin yaddaşında var. Bunu bağlaya bilərəm və gəlirəm tapşırıq olan hissəyə. Əvvəlcə bunları bağlayayım ki, əvvəldən göndərdiklərim silinsin. Aha. Bu hissə bizim müəllimimizin bizə göndərdiyi tapşırıq hissəsidir. Sağ hissə isə bizim müəllimimizə göndərəcəyimiz, yəni həll edib göndərəcəyimiz tapşırıq hissəsidir.
Burada Add or Create adlı bölmə var. O bölməni seçərsək, Add əlavə etmək, Create isə yaratmaqdır. Burada göstərilir 3 formada, yəni 3 bölmədən fayl əlavə edə bilərik və ya 4 tipdə fayl yarada bilərik. Əlavə edəcəyimiz yerlər Google Drive, hansı ki hər bir Gmail-də Gmail-i açarsaq, bu hissədə bu nöqtələr olan bölməni seçsək, Drive olan. Hər bir Gmail-də bu Drive bölməsi var. Hansı ki, bura məlumatlar bazasıdır deyə bilərik. Bizim tapşırıqlarımız, istədiyimiz bir materialları burada saxlaya bilirik. İkinci seçim link olan seçimdir. Hər hansı bir materialın linkini bura qoymaqla əlavə edə bilərəm. Üçüncü bölmə isə fayl. Fayl bölməsində mən kompüterimin yaddaşında olan bir faylı Classroom-a yükləyib müəllimə göndərə bilərəm. Bunun üçün ortadakı düzbucaqlı hissəni seçib, kompüterimizin yaddaşındakı bir faylı əlavə edə bilərik. Mən iş masasında yadda saxlamışdım. Həmin faylımı seçirəm. Alqoritm adlandırmışdım, seçdim və bu hissədən open elədim. Lap aşağı hissədə upload. Həmin seçimi seçib Classroom-a yükləyirəm. Yükləyəndə bitdikdən sonra turn in. Mütləq bunu seçməliyəm ki, faylım müəllimə göndərilmiş olsun. Turn in. Və bu pəncərədə təsdiq mesajı gəlir və bu hissədən də turn in edirəm. Artıq müəllimə göndərmiş oldum. Turn it in. Yəni, artıq göndərildi. Və ya mən bunun üzərində dəyişiklik ilə etmək istəyirəmsə, Unsubmit seçimi seçirəm. Unsubmit. Və bunun üzərində dəyişiklik edib və ya bunu ləğv edib yenisini əlavə edə bilərəm. Başqa bir tapşırıq növünə baxaq. Tutaq ki, müəllimimiz belə bir tapşırıq verib. Riyaziyyatda səhifə 50-də verilən tapşırıqları yerinə yetirin. Və bu tapşırığımız iş dəftərindədir. Və bizdən tələb olunur ki, həmin tapşırığı həll edib, şəklini çəkib müəlliməyə göndərək. Yenə burada bu hissədə Add or Create edirəm. Əvvəlcə, əgər şəklimiz telefondadırsa, onu köçürürük kompüterə. Kompüterin yaddaşında olan bir faylı əlavə etmək üçün fayl olan hissəyə keçib, yenidən bu hissədən haradakı yadda saxlamışam həmin bölməni seçib, şəkli əlavə edə bilərəm. Misal bu şəkli. Seçdim, open edirəm və upload edib həmin şəkli əlavə edə bilərəm. Baxın, bu hissədə görünür. Və bunu mütləq müəllimə göndərmək üçün turn in etməliyəm, mütləq. Və ya başqa cür nə edə bilərəm? Add or create hissədə biz dedik ki, biz 4 formada fayl yarada bilərik. Bunlar hansılardır? Google Document, hansı ki bizim Word proqramının oxşarıdır, yaratdıq və bu hissədən üzərinə bir dəfə mausun sol düyməsini basmaqla aça bilərəm və bu hissədə yazımı yaza bilərəm. Tutaq ki, riyaziyyatdan bir tapşırıq. 5 plus 5 bərabər 10. Tapşırığı həll elədim, bitdi. Word proqramında olduğu kimi bu hissədə də üzərində dəyişiklik edə bilərəm. Ölçüsünü, formasını və s. dəyişə bilərəm. Bitdikdən sonra bu hissədə turn in var. Yəni, müəllimə göndərmək. Turn in-i seçirəm.
və təsdiq mesajı yenidən tönin və tönid in artıq müəllimə göndərmiş oldu. Və ya başqa nə yarada bilərik? Bunu unsubmit edək. Yenidən add or create-ə girərəm. Dokument yaratdıq. Google Slides. Google Slides PowerPoint proqramının oxşarıdır deyə bilərik. Bir dəfə üzərinə mausun sol düyməsini basmaqla yaratdım və açıldı. Bu hissədə gördüyümüz kimi PowerPoint proqramının oxşarıdır. Burada bir dəyişiklik edək. Bu hissədə slide olan hissədə New slide etməklə əlavə slaydlar əlavə edə bilərik. Başqa slaydlar da əlavə etdik. Və bu hissədə yazılan kimi All changes saved in Drive. Yəni, bütün dəyişikliklər artıq yadda saxlanılıb. Bunu bağlaya bilərik. Baxın, bu hissədə artıq yadda qalıb. Bir dəfə üzərinə basmaqla dəyişiklik. Lərimizi yoxlaya bilərik. Aha, bəli, yadda qalıb. Və yenidən bunu turning etməklə müəlliməyə göndərə bilərik. Turning in. Başqa nə yarada bilərik? Yenidən baxaq. Bunu silək. Add or create. Google Sheets. Sheets isə Excel proqramının oxşarı kimi qəbul edə bilərik. Yaratdıqdan sonra aça bilərik. Aha, burada da gördüyünüz kimi Excel proqramının oxşarıdır. Aha, yadda qaldığına görə bunu bağlaya bilərik. Aha, baxaq. Bəli, yadda qalıb. Və yenidən tönin etməklə müəllimə göndərə bilərik. Başqa nə yarada biləcəyimizə baxaq. Drawings isə bu hissədə biz nə edə bilərik? Yaratdıq. Baxaq, nə edə bilərik? Burada biz müəllimə göndərəcəyimiz bir şəkli əlavə edə bilərik. Bu hissədə, yuxarı olan hissədə insert image, yəni şəkil əlavə etmək seçirəm. Upload from computer, kompüterin yaddaşında olan bir şəkli və ya internetdən bir şəkil yükləyə bilərəm. Drive, Google Drive-dan olan bir faili yükləyə bilərəm. Photos, Google Photos-dan linklə və ya kamera ilə bir şəkil çəkib. Bu hissəyə əlavə edə bilərəm. Upload from computer. Kompüterdən olan bir şəkli yükləyək. Şəkli seçirik. Open. Artıq şəklim əlavə olundu. Və bu şəkil üzərində dəyişiklik edə bilərik. Ölçüsünü dəyişə bilərik. Və ya bu hissədə text box var, yəni mətin qutusu. Mən hər hansı bir hissəyə bu mətin qutusunu əlavə etməklə həmin hissədə mətin əlavə edə bilərəm. Aha. Bu hissədə insert image olan hissədə, kamera olan hissə daha çox Classroom-un telefondakı uyğulaması ilə yerinə getirilir. Aha, artıq hazırdır. Yenə yadda saxlanılıb. Onun üçün bunu artıq bağlaya bilərəm. Baxaq, yadda qalıb mı? Aha, qalıb. Və artıq bu hissədən turning etməklə müəllimə göndərə bilərik. Turning. Turn it in, artıq göndərildi.
başqa bir tapşırıq növünə baxaq. Tutaq ki, müəllimimiz bir mövzu verib. Bu mövzu üzərində bizdən bir slayt hazırlamağımızı istəyir və ya bir Word sənət hazırlamağımızı istəyir və s. Bunun üçün biz əvvəlcə həmin sənədi kompüterimizdə yaradıb, daha sonra onu müəllimə təqdim edə bilərik. Gəlin bir Word sənəd yaradaq. Aha. Yeni bir Word sənəd yaradıb. Onu kompüterin yaddaşında saxlayıb. İstədiyimiz bir yerdə. Save edirik. Və daha sonra həmin tapşırıq hissəyə gəlib. Yenidən add or create və file. File olan hissədən ortadakı düzbucaqlarını seçib, bu hissədən kompüterin yaddaşından həmin faylı yükləyə bilirik. İstədiyimiz bir faylı. Əgər müəllim bizdən tutaq ki, Word sənədi istəyib, Word sənədi şəklində həmin faylı yükləyirik. Classroom'a upload edirik və Classroom'a yüklənir və bu hissədən turn in edib müəllimə göndərə bilirik. Unsubmit edək və ya başqa bir sənəd. Tutaq ki, bizim Drive-ımızdan olan bir sənəd istəyib, Google Drive bölməsini seçirik. Drive-ımızdakı bir sənədi bir faylı seçib, tutaq ki, bu fayl seçdik. Bu hissədə add var, əlavə etmək. Add olan bölməni seçirik. Baxın, bura əlavə olundu və turn in edib yenidən müəllimə göndərə bilirik. Və ya link olan hissədən hər hansı bir faylın linki və ya bir videonun linkini göndərə bilərik. Videonu seçdim. Bu hissədən linkini seçib, Ctrl-C ilə bu hissəni kopyalayıb, gəlib bu link olan hissədə Ctrl-V düymələrini eyni anda basırıq və linkimiz əlavə olundu. Add link əvvəlçini silək. Baxın, bu hissədə artıq videomuz əlavə olunur və turn in etməklə bu videonu müəllimə göndərə bilirik. Başqa bir fayla baxaq. İstədiyimiz faylı kompüterin yaddaşında saxlayıb bu fayl olan bir bölməni seçməklə kompüterin yaddaşından həmin faylı köçürüb, tutaq ki, bir video köçürək və ya bir PowerPoint, bir slide köçürə bilərik. Seçib open edirik və upload. Aha, bura yüklənir. Əvvəlkin silək. Və artıq slaydım bura yükləndi. Və turn in etməklə bunu müəllimə göndərə bilirik.